Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Avroviziya qalibi Niyar Cəmal TikTok'daki gəncləri tənqid edib. Gündəm az xəbər verir ki, səhər mərkəzi proqramında bu mövzuda cavanlardan narazı olduğunu bildirib. TikTok'dan narazıyam. Gənclərimiz TikTok xəstəsidir. Orada o qədər mədəniyyətsiz qabarıq hadisələr baş verir ki, çox pis şəkildə. Bu ancaq bizdə belədir. Başqa ölkələrə baxırsan ki, belə deyil. TikTok hesabım var, amma sevmirəm və girmirəm. Cəmal qızlarına TikTok'a girməyə icazə verirsən sualına isə belə cavab verib. Qızlarıma TikTok'a girməyə icazə verirəm. Onlar da onsuz da İngiltərə segmentindədir deyə rahatam.